Əskin istiləri nəzərə alıb, qidalanma rasionunuza da çox fikir verin. Ev şəraitində hazırlanan qidalarla ehtiyatlı olun. Bişirilən yeməyi soyuducudan kənarda çox saxlamayın. Alınan süd məhsullarını vaxtında yiyin. 6 aya 418 nəfər qidadan zəhərlənib, bunu nəzərə alın və bu siyahıya düşməmək üçün diqqətli olun. Bu ilin 6 ay ərzində 331 qida zəhərlənməsi faktı qeyd alınıb. Bundan 418 nəfər zərər çəkib. 11 botulizm zəhərlənməsi olub ki, 17 nəfər də zərər görüb. Bir nəfər dünyasını dəyişib. Təkcə iyun ay ərzində baş verən 37 qida zəhərlənməsi hadisəsi nəticəsində 43 nəfər ziyan çəkib. Ən çox zəhərlənmə hadisəsi ev şəraitində hazırlanan məhsullardan olub. Gigiyena qaydalarına düzgün əməl edilməməsi səbəbindən tez-tez zəhərlənmə hallarına rast gəlinib. Həmçinin qidaların hazırlanması və onların soyuq yerdə saxlanılmaması səbəbindən də bu cür hallar qeydə alınır. Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdiri İmran Abdullayev bildirdi ki, insanların bu işdə məsuliyyətsizliyi də qaçılmazdır. Ev şəraitində hazırlanan konserv məhsullarından zəhərlənənlərin sayı da az deyil. Xəstəliyin bu qidadan baş verib verməməsi məsələsində konkret rəyə gəlməkdə biraz problemlər yaradır. Ona görə əlbəttə ki, qida qalığı hər bir hadisədə lazımdır ki, təqdim edilsin ki, yoxlama. Burada yəni bir o zəhərlənən şəxsə qarşı hər hansı bir tədbir görüləsi deyil. Sadəcə olaraq vətəndaşlar indi görürsünüz ki, bu hadisələrdən bir qədər kənarda durmağa çalışırlar. Ona görə də bunları təqdim etmək istəmirlər. Şöbə müdürü insanları tez xarab olan məhsullardan istifadə etməməyə çağırdı. Çünki bu yolla ölüm hallarının olması da qaçılmazdı. Bəzi hallarda deyək vətəndaşlarımız aldıqları qidanın haradan alınmasını bəzən gizlədirlər. Yəni qida ilə əlaqələndirirlər deyə ki, soruşduqda o qidanın mənbəyini göstərə bilmirlər. Odur ki, əgər siz də sağlamlığınızı düşünürsünüzsə, o zaman nə yeyib içdiyinizə fikir verməlisiniz. Əks halda son gedəcəyiniz yer xəstəxana ola bilər.